Salam əzizləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 4 iyun 2026-cı il. Buyurun, baxın əzizləyicilər. Gördüyünüz bu yanı balalı mal sahib dediyinə görə bozaq qulaq cinsindəndir. İkinci qarına mal sahib deyir, 1 ay 10 gündə doğub, altında öz cinsindən olan bozaq qulaq, maşallah olsun, qəşəng super dişi balası var, yəni dişi bala iləndir. Təzə qrup açmışım, kim istəsin mənimlə əlaqə saxlasın, qrupa qoşub. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu yanı balalı mal sahib deyir, sakit maldır, fağır maldır. Mal göz qabağındadır. Gün ərzində səhər axşam iki evniyə mal sahib deyir 5-6 litr arası süd verir. Qiyməti də münasibdir. Qiymətini 2550 manata mal sahibi deyir. Real alıcı olsa tepki aşağı yeri var. Onu da nəzərə çatdırın, bütün rayonlara, bölgələrə çatdırma var. Kim istəsə əlaqə saxlasın. Hər kəsə öncədən təşəkkürlər.